Ersen Kəlbəcər rayonundan olan və 30 ildiki Tərtər rayon Həsənqaya kəndində məskunlaşan Antika Bayramova, Tərtər rayon üzrə başçısı Müstəqim Məmmədov və o cümlədən bir neçə nümayəndədən şikayətçidir. Belə ki, 27 sentyabr səhər saatlarında Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında baş verən şiddətli atışmalar səbəbiylə ərazinin təhlükəsizliyindən məsul şəxslər vətəndaşın qapısını döyərək yaşadığı yeri tərk etməsini tələb ediblər. Anlıq panikaya düşən Antika xanım qızı və nəvəsini tələsik evdən çıxarıb və evindən sənədləri xaricində heç bir şey götürməyib. Bir neçə saat bunkerlərdə gizləndikdən sonra qonşusunun köməkliyi ilə Tərtər rayon Sarcalı kəndinə çatıblar. Orada məktəbdə bir neçə müddət yaşadıqdan sonra Tərtər rayon icra başçısı Müstəqim Məmmədovun qəbulunda olub, icra başçısı isə onların təminatına söz verib. Daha sonra vətəndaş müharibədə evinin və toyuq cücəsinin zərər gördüyünü bilib. Bütün əşyaları və yeganə ümid yeri olan ev quşlarını itirən vətəndaş ona təqdim olunan kartda sadəcə 1000 manat pul olduğunu görüb. Bununla bağlı yenidən icra hakimiyyətinə üst tutub. İcra başçısı isə öz növbəsində bu yardım hər ay 1000 manat olaraq kartınıza köçürüləcək vədini verib. Lakin üstündən aylar keçsə də nə kartda vəsait var, nə də evin düzəldilməsinə dair hər hansı bir təşəbbüs. Kanalımız vasitəsilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət edən zərər çəkmişin daha ətraflı öz dilindən işitək. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Mən Bayramova Antika Cahangir qızı, Kəlbəcər rayon qaşqın düşmüşük. Hal-hazırda yəni Həsənqayada yerləşmişik, orada 30 ildir orada məskunlaşmışıq, orada yaşayırıq. 27 sentyabrda belə səhər işıqlaşmamışdı, belə atışma başladı. Heç vayənə də gəldi, dedi ki, işıqlaşmamışdı, belə işə gedirik, biz fəhləliyə gedirik. Nə işləyirsiniz? Biz köy yığmağa gedirik, soğan yığmağa gedirik, elgiyə, sahələrə gedirik, işləyirik. Yəni, elə bura 30 ildir yerləşəndən belə də həm çölə gedirik, həm heyvanlıqla məşğuluq belə. Birimiz çölə, birimiz evə belə işləyib, özümüzü bir tərdə orada şərait yaradırıq. Onu da eləcənə 27-si günü atışma başladı səhər tezlərinə. Vayənə gəldi, qapını döydü, dedi ki, ay xala, dur, çıx günən. Vayenli. Gəlib dolub kəndə, bizim xəbərimiz yox, gecə. Neçə, saat neçədə gəlib, nə tər gəlib bilmirəm. Mən elə 26 günün axşamı gəldim işdən. Ta elə saat 12-1 yatdıq, hazırlıq zəmirdə qoydum ki, indi fəhləliyə səhər-səhər gedim. Onu da səhər tezdənən işıqlaşmamış, gördüm qapını döyürlər. Dedim, kimsən? Baxdım ki, çöl qaranlıqdır, həqiqətən. Gördüm çöl qaranlıqda, belə qapını, haydi bala, oğul dedim, kimsən, elə bildim yeznəm deyir. Sonradan dedi, ay xala, bizi yer, dur günən, atışma başlayır. Mən də durdum ta elə ora, bura qaçdım, bir dokumentlərimizi götürdüm, ayağımızı şəpti, ayaq yalan. Bir cırıq şəpitlə keçirdim ayağımı, uşağımın əlinə bir dəst baltar, bax elə o baltarla da çıxartdım. Durdum bunlara hay saldım ki, ay bala, qızıma, nəvəmə də, dedim ki, durun. Elə bu momentdə atışma başladı, da elə qapımızda akof qayırıblar. Girdi akofun içinə. Sonradan gördüm, yox, elə vəziyyət həqiqətən də pisdir. Bizimkilər atır onlara, onlar atır bizimkilərə. Getdik qonşunun akofuna düşdük, çıxan mədik. 2 saat yarım qaldıq o akofda. Həqiqətən qaldıq, çox pis vəziyyətə düşdük. Elə oldu ki, bu nəvəmlə, bax, o körpə nəvəm dilə gəldi. Elə pis ağladı ki, qayıtdım yeznəmə, dedim ki, Allah nə elədi eləməsin. Bu uşaqları da elə top qırdı, olan qopan varım, yoxum, uşaqlarım da gidəcək. Bizi niyə axşamla çıxartmadın, elə qaldıq. Sonra da nətər olsa, bir adam var idi, ona zəng elədim ki, sənə at verirəm Allaha, mənim balalarım quruqda qalıb. Buradan çıxa bilmirik. Bax, bilmirəm, bu vayeninin maşınına mı deyil, nə tərmi bizi buradan, bu vayenini gəlir ora, surat daşıyır, qayıdır tərtərə dər. Bizi oradan çıxarız. Dabı da dedi, yox, elə dolşun akopa, qalın akopun içində. Dedim, nə tər çıxım mən buradan. Dedim, nə tər çıxım, çıxa bilmirik. Bax, top gəlir, düşür, mənim balalarımı burada top qıracaq. Özünüz də bilirsiniz ki, mənim heç kimim yoxdur burada. İlə onun qopan bu uşaqlardır. Bunlar da bu çətin vəziyyətdə, bu 30 ildə buralarda pis zulümlə sağlamış. Elə beləcənə nəsə, bir də gördüm qonşunun biri gəldi.
Həsən oğlu Ətivadında biri geldi, qoşun. Dedi, anamın dalınca gelmişim, gelmişim onu çıxardım. Rətif geldi, dedi, gördüm, deyir ki, ay kardeş, anamı çıxartmışsam buradan. Dedi ki, hə, anamı dönemden çıxardım, aparaq koymuşam, qaynanam gelə. Dayıc, bu da qayt, dedi ki, doğru, onda qaydım, giydim. Dedi, ay əntəqe, gəlin elə sizə dolu maşına, sizi bir tərəfə çıxardım. Dayı ilə bizi də yıxdı maşına, düz biz apardı Sarıcalıya. Bu Bərdə yolundakı Sarıcalıya. Apardı ora, biz de oradan getdik Daşkəndi məktəbinə. Getdik ora, ilk gün müəllim ta axşama yaxındı. Qaldıq ora Sarıcalının o körpü deyilən bir şey var, bu Zosa tərəf gedir. Orada dedik görək hansı tərəfə gedik. Sovet sədrimizə zəng elədik ara gedik. Dedik gedin Daşkəndi məktəbinə, yığılın ora. Orada yəqin ki hökumətimiz, devlətimiz, prezidentimiz kömək eləyər. Ta getdik ora. Getdik yığıldı ora. İndi əynimizdə heç nə yoxdur. Ayaq yalın getmişəm. Axşamı soyuğu titriyirik. Dedik çay, çörək deyilən şey nə var? Heç nə yoxdur. Oradan direktor Ergin müəllim gətirdi. Bizə yer verdi o məktəbdə, təzə məktəbdə. Bizi sığındırdı ora. Deməli, mənlə qabağa qaçıb gedənlərə ora. Həmin dəqiqə gətirdilər hazır yeməkləri, nə bilim, duyaşıdı, belə da. Qablar da gətirib orada hər axşam çörək, zat belə verdilər. Nəsə qaldıq orada. Ergün müəllim dedi ki, Əndiqə xanım, sağa kömək eləyəcəm, görürəm, yaman pis vəziyyətdə gəlibsin. Dedim, Ergün müəllim, mən heç nə götürməmişəm, yerə uşaqlarımı da götürdüm, çıxdım. İndi də yoldaş prezidentimizə yəni xahiş eləyirəm, çox, yəni heç nə götürməmişəm. Müstəqim müəllimə də üstünə sonradan daş kəsən bizi çıxardanda gəldi Müstəqim müəllimin üstünə. Heç bunu tanımıram. Bu 30 ildir mən Həsən Qayda yerləşmişik. Vallahi tanımıram ki, Müstəqim kimdir. Gəldim elə, dedim ki, bizə yer verin. Biz oradan çıxardılar, mənə götür, dedi ki, indi baxarıq da görək, hara yığırıq sizi. Mən də bilmirəm, dedim, ay qardaş, vallahi heç nə götürməmişəm. Yəni, pis vəziyyətdəyik, nətər edək. Devlətimiz, prezidentimiz, yəni kömək eləyir da, elə deyil azad ola. Bir belə yer, məktəb, baxca, bir yerə bizi sığındırır. İndi bizi Daşkənddən çıxardırlar. Dedi, buranın icra hakimiyyəti mənəm, mən də tanımıram bunu, hərbi formadadır. Hə, dedi ki, elə baxca mənəm, mən sizi görüm, hara yığacım. Məni açıq tapşırdı Ergün müəllimə, dedi, mən oradan, mən sizə deməyəcəm, məni bunu oradan çıxartmayın. Sonra el oldu ki, iki gün ondan sonra gəldim bura Umudlu məktəbinə. Umudlu məktəbinə də gəldim, gördüm ki, vəziyyət pisdir. Dedim, yox, biz burada qalanmərik, buranın pəncərəsi, qapısı pis vəziyyətdədir. Sonradan bu Elvin müəllim sağ olsun. İcra həkimiyyətinin, nə bilim, köməkçisi idi. Gəldim ona müraciət, dedim ki, Elvin müəllim, mən orada qalanmərim. Oranın ışığı yox, pəncərəsi yox, qapısı hamısı qırıq. Müstəqim dedi ki, yox, mən heç nə eləyə bilmərəm. Elvin müəllim gətirdi məni, bax bu məktəbə yığdı. Hə, elə bax ondan da bir Müstəqim müəllim deyək ki, bax elə o vaxtdan üstünə gedirəm neçə dəfələrlə ki, ay Müstəqim müəllim, bizə köməkdarlıq da bir nəsə eləyin. Əlimizdə qəfiq quruş, heç nə yoxdur, bənə tər eləyək. Dedi gitar əlin qalbi doğru qoy. Daşkətdən çıxana bizə ərzaq zat heç nə. Gəlmədi, yox, gəlmədi. Neçə günlər elə bax. Az qaldı. Oradan da Elvin müəllim gətir, bura bizi yığandan sonra mənə bir karofka verildi. Nə var idi onun içində? Çay idi, makaron idi, belə qreçka zat, belə şeylər, düyü. Dedilər bir günlükdür, ya iki günlükdür? Yox, onu heç nə demədi, heç nə demədi, yox. Elə bir dənə o karofkanı verdilər, sonradan da deyib, bax o ak karofka var, deyə. İki gün, valla, elə aşağı, yuxarı, bax az qaldıq. Sonradan bax bura gələndə də o karofkanı, ta büyükü günə kimi, bax mən çox, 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 çox biz vəziyyətdəyim. Həqiqətən, özümü heç öldürmək istəyirəm, heç yatamaq istəyirəm. Allahın dostun demişəm, yoldaş prezident mənə kömək eləməsə, mənim balama kömək eləməsə, biz vəziyyətdəyim. Demək olar ki, bax bir qırılı qətmə götürməmişəm, bir heyvanımla bir xeyir görməmişəm, hamısı getdi. Töyük tüzəmi saxladım zulümlə, zillətlə, hamısı getdi, bir dəyər yox. Mənə gətirdi 1000 manat, Müstəqim müəllim dedi ki, kartlar gələndə, get kartını götür, bu bankın qabanında gözlədim.
119 nəfər keçdi. 120 nəfər mən idim. Getdim elə 119 gələndə bu polisin bir götü dedi ki, ay antika xalım, səhər etədən durmuşam burada. Yəni çörək də getdim yemədim. Dedim gedim evdə nə yeyim ki? Nəyim var, nə yeyim? Evə gedəndə görən ağırsam ki, imkanım yoxdur. İstəyirəm görüm o kartda nə var, elə mən də alıb gedim uşağımı qəçək alım. Onsa mağa olan olubdur, heç nə götürməmişəm evdə. Nəsə getdim oradan, içərdə yoxladan da bu. Bankda işləyən qız mənə dedi ki, sənin adına kart gəlməyib. Sözün düzü orada ağladım. Ağladım, düşdüm bu pləkəndən aşağı. Polis dedi, nə oldu? Dedim, mənim adıma kart gəlməyib. Düşdüm, getdim promoy müstəqimin üstünə. Getdim, dedim, müstəqim həlim, nətər olub, əldən dolmuşam, vəldən dolmuşam, bir qırlı qatma götürməmişəm. Evim dağılıb, bax, içində olunansa deyil. Heç nə götürməmişəm, heç nə, bir quru canımızdır, bir də balalarımı, o da 2 saat akoplarda qalmışam, qonşu çıxardım. Bənətər bə mənim adıma kart gəlməyə bilməz. Hara zəng elədi, neynədirsə, oradan pilləkəndən düşmədi aşağı. Yuxarıdan ikinci mərtəbədən oradan deydi ki, Antika xanım, get ginən, sənin kartın gəlibdir, get yoxlat qızlara demişəm. Get kartını götür oradan, gəldim oradan götürdüm kartı salanda, gördüm 1000 manat pul çıxdı. İndi də oradan götürdüm, dedim, götürdüm pulu, getdim müstəqim əlim yana, dedim müstəqim əlim. Mən bu pulu istəmirəm, dedi, niyə? Dedim, bu 1000 manatla mən nə eləyə bilərəm, mən çevrimdən bir qırlı qatma götürməmişəm. Hamısı dağılıb gedim, bu hökumətin mavi verdiyi kömək elə budur mu? Elə beləcəli götürdüm, peşman gəldim. Götürdüm, gəldim. İndi də bax neçə səvərimizə dedi ki orada, mənə dedi götür, gəyid o 1000 manat, o 1000 manat paydı. Prezidentimizin bu əhalimizin pis vəziyyəti düşdüyünə görə bu paydı. Evinizin əşyasının puludur, nə bilim, dəyən ziyanlarınızdır, hamısı indən sonra 3 dəfə karta pul vurulacaq. Ondan sonra da neçə dəvərim, bax, bugünkü günü də getmişəm. Mənə götür, deyir, mən sana nə köməkliyə eləyə bilərəm ki? Nəyə gedirəm atqaz, telefon əlimdə gedirəm, telefonum əlimdən alırlar, qoyurlar ora. Mənə deyir, gəlib burada səsküy eləməkdən. Mən sağa heç nə deyə bilmərəm, sağa mənlə yardım eləyə bilərəm. Oradan Taşkənddən bura gələndə, gəldim, getdim İdra Hikmətinə, dedim müstəqim əlim, sizdən bir xarş edeyim. Mənə, yəni Taşkənddən gəlmişəm, mən heç nə çıxartmamışam evimdən. Hamısı dağılıb gedib. Mənə heç olmasa bir tefa al. Bir də bir dopu köməkliyə eləyim, qoy mən uşağıma heç olmazsa çay qaynadım, içində verim. Dedim oğlum, mən sonra defolu dopunu haradan alım verim. Ha, bax, sənə demirlər köməkləyəndə, onda gedib alarsan. Sonradan da bu 1000 manatı, mağa dedi ki, 1000 manatı almışsan da get al gələn, dopunu da al, defolunu da al. Hə, bax, beləncənə. İndi də neçə dəfələrlə gedirəm, deyirəm ki, müstəqim əlim, mənim evim bax dağılıb gedib, niyə mənim evim düzəlmir ki? Götür belini, deyir ki, da yığmışam da sənin məktəbə, isti yerdə oturursan, mən sana nə köməkliyə eləyə bilərəm? Prezident bayaqdan sana ev əşyasının pulunu verirdi, o 1000 manatı verib də ged evinin əşyasını da alqınan, şəraitini də düzətginən. Mənə elə bir sözdə, hər dəfə də eyni sözü işitirəm. Heç köməkli zat da yoxdur. Xanım, bəs sizin o evə görə, məsələn, hansısa bir Bakıdan yerin, mənim aidiyyəti qurumlardan təklif gəlib sizin evin vəziyyətindən bağlı bir kompensasiya mı, ya durum incələməsi eləmədilər? Heç nə eləmir. Şəhər soveti dedilər, dedilər oradan gəlmişdir. Elə Abbas müəllim də gəldi. Abbas müəllimə də böyükü günü yapışmışam yaxasından ki, Abbas müəllim, gəldiniz, hamınız çəkiliş elədiniz, yazdınız, pozdunuz, bütün dəyən, humatı bilmirəm, elə yerlərdən gəlirlər ki, vallahi heç bilmirəm. Yəni, nə inədilər? Bunlar gəlsin. Qubat müəllimə də getdim, bax, neçə dəfə iclasa girmişəm. Heç demir ki, mən bu işə baxıram da. İcra hakimiyyəti deyir ki, evin materialı gəlib deyir, düzələcək. Amma mən gəlib material yerindən soruşuram ki, mənim evimin iki otaqdır. İki otağa nətər 10 şirvan, 10 dənə şifir nətər gələ bilər? 10 dənə şifer ilə tutur bir evin üstü, nə bilim, biri deyir qapını əsik gətirir, belə veriblər, biri deyir pəncərəni belə veriblər, biz də belə eləyirik. Valla mənim başıma, yəni, belə məni avvam hesabı, belə ip salıb türkün məsələyi bu terrorların əlində qalmışam. Belə çıxılmaz vəziyyətdə qalmışam.
Bir müstəqiminə də dedim ki, orada Qubatına da dedim, Abbasına da dedim ki, çəkiliş gətirəcəm. Promoy birbaşa İlham Əliyevə müraciət edəcəm ki, mənə xahiş edirəm, çox-çox xahiş edirəm ki, məni bu vəziyyətdən çıxarsın. Mənə hər tərəfli, yəni dəyən ziyanıma, mənim evimə, mənim dolanışığıma, bax bu gedən heyvanıma, nə bilim, köm eləsin. Mən də bir özümü düzəldim. Allaha and olsun, bir qırlı qatma götürməmişəm. Məni oradan, Akovdan da çıxardan, o kətdən də çıxardan özü bilir ki, yəni heç nə götürmədim. Allah şahiddir.